Bakı-Quba-Rusiya Federasiyası ilə dövlət sərhədiyin avtomobil yolunun 16-cı kilometrindən 30-cu kilometrinədək olan 14 kilometrlik hissəsində təmir bərpa işlərinin birinci hissəsi bitib. Artıq Sumqayıtdan Ceyranbatan qəsəbəsini keçməklə Vaz dairəsi deyilən ərazi istiqamətində 14 kilometrlik yolda qeyd olunan işlər görülərək yekunlaşdırılıb. Magistralın təmir bərpa işləri aparılan 14 kilometrlik hissəsinin yol ayrıcında quraşdırılmış əyri xəttli dəmirtirlər də sökülərək beton ara kəsmələrlə əvəzlənir. Bir istiqamət üzrə işlər bitdiyi üçün hazırda magistralın 16-cı kilometrindən 30-cu kilometrinədək olan hissəsində yenidənqurma işlərinə başlanılıb. Vətəndaşların rahat gediş-gəlişinin təmin olunması istiqamətində aparılan işlər zamanı avto nəqliyyat vasitələrinin hərəkəti hissə-isə qismən məhdudlaşdırılır. Məhdudlaşma tətbiq edilən ərazilərdə hərəkət əks istiqamətdə iki tərəfli tə olaraq təmin olunur. Bu yuzdan sürücülərdən aparılan işlərə anlayışla yanaşmaları və təmir tikinti aparılan ərazilərdə quraşdırılan müvəqqəti nişanlarının tələblərinə riayət etmələri xahiş olunur. Tərtib olunmuş qrafikə uyğun olaraq işlərin vaxtında yekunlaşdırılması üçün əraziyə lazımi sayda janlı qüvvə və texnika cəlb olunub.